Yenə adi günlərdən biri Elşad əmi deyir ki, bir dənə zikr almışam, gəl bunu test elək. Gəldim, bu zikr gördüm, nə zikr ha? Adıma adam Zakir demək istəyir, super bir maşındır. İndi fikirləşirəm də görüm, bəlkə dəyişdim buna, nə bilmirəm, dəyər yoxsa yox, biraz qiyməti baxadı, amma maşın çox əladır. Zikr testimiz başladı. Dostlar, bugün zikr 001-dir də, hə? Test edirəm. Hələ ki, buradan çıxmağa çalışıram. Elektromobillər içində premium hesab olunur və 700 km-ə yaxın yol sürmək olur və 100 kW-lıq bateriya sahibdir. Yo, keçən dəfə BMW-də elədim. Yox, həqiqətən bu ondandır. Super. Bu maşında hazırda Tim maşınlarının çoxsunda multimedia sistemi offline olur, amma bu maşında offline deyil, bunu artıq sahibi aktivləşdirib. 100-ə hazırda indiki sürüşünə 21 kW enerji sərf edir. Salonu belə insan düşünür ki, geniş deyil, adamın ayaqları zordur, amma mənə yaxşı gəldi. Məndə həmişə hadisələr belə başlayır, bir maşını biraz sürürəm. Sonra gedirəm evə, düşür ürəkmə, başlayıram o haqda düşünməyə. Zikr gil qrupu aiddir mən səhv eləmirəmsə. Səs sistemi, yəni ümumi musiqi sistemi də çox xoşuma gəldi və maşının çöl səsləri demək olar ki, buraxmır. Bu 272 at gücündə olandır. Bir də var bunun 544 at gücündə olanı. O lap güclüdür, hə? O da 2 dəfə bundan yaxşı gedir. Bu 4 çəkərdir, yoxsa 2 çəkərdir? Bu 2 çəkərdir. Ona görə bu 730 km gedir, amma o 4 çəkərlər, onlar 650 km gedir. Bunu 730 sürmüşsünüz də? 700-ə yaxın sürmüşəm. Yəni 730 yox, birbaşa Gəncə, abratla. Bir bakla. Bir tokla. Tokla. Açılmır da bunun. Yox. Açılan olmur? Yox, bunlarda açılan olmur. CarPlay-siz, Waze-i, YouTube-u, bütün multimedia sistemi hamısı dəstək edir. Bu dəqiqə Azərbaycanda olan Tim maşınlarının ən böyük problemi budur. Və yeganə maşın budur ki, bunda o bütün göstərilənlər aktivdir. O nədir? Kamera göstərdi? Hə, 3D kameraydı da o. 3D, bilmədim uşaq. Qəşəm.